Almatıda keçiriləcək Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü ərəfəsində Qazaxıstanın Cənubi Qafqazın regional siyasətindəki roluna diqqət artır. Bununla yanaşı, danışıqlar platformasının yaradılmasında fəal iştirakına baxmayaraq, Qazaxıstan iki ölkə arasında sülhə nail olmağın yolunu danışıqların yalnız iki tərəfli formatda keçirilməsində görür. Mərkəzi Asiyada sabitliyi təmin etmək səyləri ilə tanınan Qazaxıstan, Azərbaycan-Ermənistan dialoqu üçün öz ərazisini təqdim edir. Bu qərar Astananın bütün Mərkəzi Asiya məkanında iqtisadi və siyasi sabitliyi üçün vacib olan qonşu bölgələrdə sülhü qorumaq istəyini bir daha təsdiqləyir. Almatıda keçiriləcək danışıqların nəticələri barədə danışmaq hələ tezdir. Amma əsas məsələ bu danışıqların iki tərəfli formatda keçirilməsidir. Bu barədə Qazaxıstanın Xarici İşlər Nazirliyi də rəsmi bəyanat yaydı. Danışıqlar heç bir vasitəçi olmadan keçiriləcək. Fərq elə bundadır. Moskva və Brüsseldə keçirilən danışıqları nəzər salsaq, görərik ki, bu görüşlərdə hər zaman üçüncü tərəflər iştirak edib. Onların isə regionda öz maraqları var. Nəzərə alsaq ki, 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın imzalanmasından sonra tərəflər uzun illər sülh sazişinə doğru irəliləyiş əldə edə bilməyiblər, Qazaxıstanın bu görüşdəki rolu çox simvolik görünür. Vasitəçi rolundan imtina bir daha göstərir ki, Qazaxıstan danışıqlara müdaxilə etməyə çalışmır, lakin etibarlı dialoqun qurulmasına kömək etməyə hazırdır. Almatıdakı görüşmənin ən önəmli bir detayı da şu, sadəcə iki tərəf görüşməyə katılır, üçüncü tərəf yox. Orada Qazaxıstan sadəcə bir masa sunuyor, alan sunuyor, başqa bir şeyə katılmıyor, karışmıyor demək ki. Və əgər dışarıdan bir şey, birisi karışmazsa, Ermənistan və Azərbaycanın bu sınır məsələsini tamamen doğru düzgün çözmə ehtimalı da büyük olacaqdır deyə düşünüyorum. Almatıda keçiriləcək görüş uzun aylar davam edən gərginlikdən sonra dialoqun bərpası istiqamətində atılan mühüm addım kimi qiymətləndirilir və Cənubi Qafqaz üçün böyük əhəmiyyət kəsb edir. Rövşən İlyasov, Cəmən İlyasova, Azərbaycan Televiziyasının Mərkəzi Asiya Bürosu, Astana, Qazaxıstan.